Nə əkərsən, onu da bitərsən. Oksigen oğlusu İlham Əliyev, Soska Mehriban Əliyeva. Bu videonu izleyin, ondan sonra yenə də qısa fikrimi bildirəcəm. Gördünüz də, aslan parçası hər gün Əliyevləri, Paşayevləri bu vəziyyətdə rəzil edir. Nəyə görə? Çünki ölkədə qanunlar işləmir. Prokuror Kamran Əliyev məni 2 dəfə qəbul edib haqlı saysa da haqsız duruma düşmüşəm. Keçmiş baş prokuror Zakir Qarolov məni qəbul edib haqlı saymışdı. Keçmiş baş prokurorun köməkçisi Rüstəm Yusubov Aliqarx məni haqlı saymışdı. Fuad Ələsgərov məni haqlı sayıb. Ali məhkəmənin sədri Ramiz Rızayev isə öz yerlisini nə edibdi, müdafiə edib. Bax, ona görə də İlham Əliyev, nə əkmisənsə onu da bitirsən. Sənin də Mehriban Əliyevanın da Arif Paşayevində yeri açıq olardı. Bax belə.